Salam əziz müəllimlər. Növbəti qiymətləndirməmizlə, formativ qiymətləndirmə ilə davam edirik. Dedik ki, məktəb daxili qiymətləndirmənin 3 növü var: diaqnostik qiymətləndirmə, formativ qiymətləndirmə, summativ qiymətləndirmə. Birinci qiymətləndirmə haqqında danışdıq. Diaqnostik qiymətləndirmə şagirdin bilik bacarığının ilk səviyyəsini ölçmək xarakteri daşıyır. Nə üçün ölçülür? Görək uşaq nə vəziyyətdədir və biz onu necə irəli dartıb bilərik. İkinci qiymətləndirmə onun bacarıqlarını formalaşdırmaq, daha yaxşı yetişdirmək üçündür. Formativ qiymətləndirmə. Bu da rəsmi qiymətləndirmə deyil, diaqnostik kimi. Sözlərlə ifadə olunan qiymətləndirmədir. Rəqəm yoxdur. Yəni, şagird burada rəqəm və sağ qiymət alma xatirinə deyil, bacarmaq xatirinə oxuyur. Və sonda isə şagird son gəlir, nailiyyəti ölçülür, artıq rəqəm saldır və şagird o rəqəmi əldə etmək çalışqanlığına deməli, malik olur. İndi biz formalaşdırma xarakteri daşıyan qiymətləndirmə haqqında danışacağıq. İkinci qiymətləndirmə məktəb daxili qiymətləndirmənin əsas mahiyyətini təşkil edir. Yəni, ən vacib qiymətləndirmə formativ qiymətləndirmədir ki, uşağı formalaşdırmaq ən çətindir. Yəni, belə bir şey deyək də, elə bil ki, biraz müqayisə tam olmasa da, yəni, uyğundur deyə deyirəm belə. Həkim xəstəyə diaqnoz qoyur. Diaqnoz qoymaqla iş bitmir. Əsas onun sağalma müddətidir. Ən uzun, ən çətin proses onun sağalma müddətidir. Sonda sağaldıb, sağalmayıb, buna da qiymət vermək olar. Nə dərəcədə sağaldıb, düzgün edib etməyib, son qiymətdir. Deməli, əsas qiymətləndirmə, məktəb daxili qiymətləndirmənin əsas mahiyyəti formativ qiymətləndirmədir. Başqa sözlə formativ qiymətləndirmə haqqında bunu da demək olar ki, təlimdə istifadə olunan standartlardan irəli gələn bilik və bacarıqların formalaşma səviyyəsinin qiymətləndirilməsidir. Nə zaman müəyyən olunmuş hər hansı bir zaman ərzində, məsələn, bu gün, sabah, hər bir dərs zaman ərzində və ya bütün dərs müddətində, yəni əslində qalsa bütün tədris ilində formativ qiymətləndirmə davam edir. Yəni bu zaman ərzində müəyyən olunmuş nəticələr əsasında. Yenə də standart veriləcək. Standartda bir bacarıq var. Məsələn, izah edir bacarığı, fərqləndirir bacarığı, seçib ayırır bacarığı, hesablayır bacarığı, qaçır bacarığı, oynayır bacarığı, öz seçimini izah edir bacarığı, şərh edir bacarığı. Görürsün nə qədər o bulundakı feyləyə yenə də sayırıq. Bu bacarıqlar var ki, həmin bacarığı şagirddə formalaşdırmaq lazımdır və formalaşıb formalaşmayıb bunu sözlə ifadə edirik. Yəni, meyarlar əsasında sözləri necə ifadə edəcək? Əgər, məsələn, bugünkü dərsimiz izah etmək standartı üzərində qurulmuşsa, biz standartdan məqsəd çıxardanda yazırıq ki, şagird bizim verdiyimiz tapşırığa görə izah edir və şagird izah etməyinə görə meyarlar qoyuruq. Çətinliklə izah edir, kiçik səhvlərlə izah edir, izah edərkən əsaslandırmır və ya fikrini rahatlıqla əsaslandırır, sərbəst izah edir, dolğun izah edir. Görürsünüz, nə qədər fərqli meyarlarla sözləri ifadə etmək mümkündür. Gəldi formativ qiymətləndirmə dedik, formal qiymətləndirmədir, rəsmi qiymətləndirmə deyil. 4 dənə sualı yenə də formativ qiymətləndirmə haqqında veririk. Necə ki, diaqnostik qiymətləndirmədə etmişdik. Yəni, birincisi, formativ qiymətləndirmə nəyə kömək edir? Ən vacib olan birinci xüsusiyyətinə baxırıq. Deməli, formativ qiymətləndirmə ona kömək edir ki, birinci, şagirdlər qiymət alma xatirinə deyil, yaxşı nəticə göstərməyə çalışırlar. Yəni, istəyirlər ki, mən bacardım. Mən 5 aldım. Yəni, bu onlar üçün biraz əhəmiyyətsizdir. Gündəlik 5 almaq məsələsi. Şahid hamısı qiymətə çalışır. Yəni, nə yolu yalan da danışsam, bir təhlil eləsəm ki, mən qiymət alım. Belə deyil. Amma burada mən bacarıram bu işi. Bacarığımı göstərdim. Həqiqətən də bacardım. Məsələn, mən hesablama qabiliyyətim varsa, burada yəni, hapçopun yeri yoxdur da. Yəni, konkret olan bir şeydir. Yəni, belə olmadı. Deməli, birinci nə oldu? Şagird yaxşı nəticə göstərmək istəyir. Yaxşı nəticə üçün çalışır. İndi ikinciyə baxırıq. Birinci, şagird yaxşı nəticə göstərməyə çalışır. İkinci, şagirdin ehtiyacı öyrənilir. Şagirdin ehtiyacı nədir? Şagird nəyə görə geri qalır? Onun geridə qalma, irəli getmə səbəbləri araşdırılır və izlənilir və beləliklə araya çıxmış nəsə varsa, geri qalma səbəbləri aradan qaldırılır, inkişafı təmin edilir. Yəni, belə deyək ki, ehtiyacı öyrənilir, geriləyişin səbəbi, geriləyişi, yenə bunu da yazaq, irəliləyişi izlənilir və inkişafı tənzimlənir. Bunun sonu belə bitəcək ki, inkişaf etdirilir. İrəliləyişi inkişaf edilir, geriləyişi isə aradan qaldırılır. Yəni, bu əsas nüansa diqqət edirik. Gəldik üçüncü. Üçüncüsü,
summativ qiymətləndirmənin aparılması təmin edilir. Yəni nə mənadır? Summativ qiymətləndirmədə şagirdin təlim nailiyyəti qiymətləndiriləcək. Artıq nəyə nail olub bugün? Amma onun nail olması hardadır? Formativ qiymətləndirmədə. Biz onu formalaşdırmasaq o bacarığın, orada onu göstərə bilməyəcək. Yəni bacarıqlar formativdə formalaşdırılır, summativdə isə nail olması, həmin bacarığa nail olub olmayıb, bu ölçülür. Ona görə də şagirdə summativ qiymətləndirmədə uğur qazana bilmək üçün istiqamətləndirir. Vacib olan xüsusiyyətlərdən biri də bundan ibarətdir. Dördüncü, təlim standartlarının, yəni məzbat standartlardan söhbət gedir, təlim standartından irəli gələn, təlim standartından irəli gələn bilik bacarıqlarının mənimsənilməsində araya çıxan problemlər ki var, bu bilik bacarıq mənimsəməlidir şagird, bacarıq formalaşdırmalıyıq, bu zaman araya gələn, yəni ortaya çıxan problemlərin aradan qaldırılması. Təlim standartından, belə yəni standartından irəli gələn bacarıqdakı problemlər həll edilir, problemlər həll edilir. Vacib olan nüanslardan biridir. Beşinci, şagirdə əlavə kömək edilir. Yəni, buna impuls verilir də deyirlər. Verilir. Əlavə kömək edilir. Yəni, şagird var ki, heç geri qalmır. Məsələn, şagird var ki, elə birinci dərsdən görəcəksiniz məktəbdə işləyəndə, bəzi şagirdlər var ki, elə hər dərs yaxşı hazırlaşır, dolğun izah eləyir, hər dərs özünü göstərə bilir, nümayiş etdirir, bacarır, rəsm çəkə bilir, təsvir edə bilir, dinlədiyi mətnə dair rahat fikir yürüdür, yəni bu bacarlar onda artıq var. Deməli, ona nə etmək lazımdır? Əlavə kömək etmək lazımdır. Bir az irəli çəkmək lazımdır ki, ona elə şərait yaratmaq lazımdır, o potensialı daha yaxşı göstərsin. Mən bir dənə söz deyim, ümumiyyətlə belə bir fikir var da, yəni Sovet dönəmi ilə indiki dönəmi müqayisə eləyəndə, yəni Sovet dönəmində ki, o bərabərlik var. Bərabərlik bəzən biz düzgün anlamırıq. Bərabərlik, ya ədalətlik daha doğrusu da bərabərliyin yaradılması. Heç də o demək deyil ki, bütün şagirdlər bərabər imkana yaradılmadır, hamı eyni səviyyədə bilməlidir. Belə şey mümkün deyil onsuz da. İnsan şəxsiyyət olaraq, bilirsiniz ki, şəxsiyyətin iradi keyfiyyətləri, xüsusiyyətləri də onun bacarığına, hər bir xüsusiyyətlərinə təsir edir. Ona görə sinifdəki şagirdləriniz onsuz da heç vaxt, yəni summativdə hamı eyni nəticə göstərəcəkdir belə bir şeyə, yəni hökmən belə olmalıdır, buna yönəlmirik. Yəni biz bacardığımız qədər bütün şagirdlərin potensialını üzə çıxarmağa çalışırıq ki, bütün şagirdlər nailiyyətə nəyəsə nail olsunlar, amma yenə də şagirdlərin hansısa o birilərini üstələyəcək. Əgər bu üstələmə olmasaydı, heç biz qiymətləndirmə də etməzdik, heç müəllim şəqəbulu imtihanı da olmazdı ki, müəllimləri belə bir-birindən fərqləndirmək istəyirlər ki, müsabiqədə yüksək bal toplayan müəllimlər irəli getsinlər. Bunlar hamısı ona görədir ki, əslində ədalətli bərabərlik o deməkdir ki, hər kəsə imkan yaratmaq ki, inkişaf etsin, yəni öz potensialını ortaya qoysun. Bu belə, yəni 5-ci şagirdə əlavə kömək edilir ki, ona impuls verilir ki, irəli daşınsın və 6-cı ən vacib xüsusiyyəti təlimin hərəkət verici qüvvəsidir. Yəni, təlimi əsasən irəli dartan qiymətləndirmə formativ qiymətləndirmədir. Şagirdi irəli dartan ən vacib qiymətləndirmə formativ qiymətləndirmədir ki, bu qiymətləndirmə nəticəsində təlim ümumiyyətlə həyata keçmiş olur və şagird irəli dartılmış olur. Bu, nəyə kömək edir? İndi məqsədlərinə baxırıq. Formativ qiymətləndirmə məqsədləri bunlardır. Birinci məqsəd ondan ibarətdir ki, şagirdin bilik bacarını formalaşdırır. Elə məqsədimiz əsas məqsədlərdən ibarətdir. Formalaşdırmaq. Nəyi? Bacarığı formalaşdırmaq. Birinci bacarığı formalaşdırma məqsədi daşıyır. İkinci məqsədimiz ondan ibarətdir ki, şagirdin irəliləyişini izləmək. Görək, irəli gedir ya yox. İrəliləyişini izləmək. Üçüncü məqsədimiz ondan ibarətdir, şagirdin geri qalma səbəblərini araşdırmaq və inkişafını təmin etmək. Niyə geri qalsın axı? Deməli, geri qalma səbəbləri araşdırılır və inkişaf edilir.
etdirilir. 4-cü standartdan irəli gələn bilik və bacarığı mənimsəyirlər, mənimsəmirlər. Bunu müəyyən etmək və şagirdlərlə əks əlaqəyə girmək. Yəni, onlar standartdan irəli gələn bilik və bacarığı mənimsəməsinə görə çalışmaq. Yəni, belə yazıram, standarta uyğun bacarığı izləmək və əks əlaqə yaratmaq. Bu çox vacib nüanslardan biridir. 5-ci ən vacib nüans. Mən ilk olaraq bu haqda qeyd eləməliyəm ki, şagirdlərin ən böyük qiymətləndirməsi onların özünü qiymətləndirməsidir. Biri var, biz onlara qiymət veririk ki, bacarmır, bacar və s. və ilaxə. Bir də var, vərəq veririk. Vərəqin içərisində mən bugün nə etdim, nəyi bacardım, xüsusiyyətlərini yazırıq və beləliklə şagirdi qiymətləndiririk və buna da deyirlər, özünü qiymətləndirmə. Özünü qiymətləndirmə bacarığını aşılamaq. Bacarığını şagirdlərə aşılamaq. Bu çox vacib nüanslardan biridir və nəhayət, deməli, 6-cı xüsusiyyət ondan ibarətdir ki, şagirdin təlimin səmərəli olmasını təşkil etmək və onu istiqamətləndirmək. Təlimin səmərəli istiqamətinin təşkil edilməsi. Bu xüsusiyyətlərdə formativ qiymətləndirmənin məqsədləridir. Formativ qiymətləndirmə deyirik, nə zaman aparılır? Formativ qiymətləndirmə haqqında bu suala çox rahatlıqla cavab verəcəksiniz, yəni çox düşəcək. Belə yazılır, mütəmadi, yəni dayanmaq və ya daim, hər zaman dərs ili ərzində, yəni bir dərs ili ərzində olan qiymətləndirmə formativ qiymətləndirmədir. Yəni, hər gün, hər dərsə girəndə müəllim formativ. Bircə dənə nəyə çıxmaq şərtilə? Ola bilər ki, dərs ili ərzində bir gün düşsün, summativ qiymətləndirmə. Biz bilirik ki, summativ qiymətləndirmə bir dərs saati ərzində aparır. Həmin dərs saatində artıq formativ qiymətləndirmə olmayacaq. Deməli, formativ qiymətləndirmə, summativ qiymətləndirmə ilə diaqnostik qiymətləndirmədə dərs, deməli, belədir, bir dərs müəyyən bir hissəsi olduğuna görə orada da formativ qiymətləndirmə var. Amma qalan summativ qiymətləndirmələri çıxmaq şərti ilə qalan bütün hallarda biz formalaşdırıcı qiymətləndirmə aparırıq. Yəni, ona görə deyilir, mütəmadi, daim dərs ili ərzində bu cür qeyd olunur. Və sonuncu gəldik ki, harada qeyd edilir? Aydın məsələdir ki, sinif jurnalında qeyd edilmir. Müəllimin formativ dəftərində. Formativ dəftərdə nə cür qeyd edilir? Sözlərin rubriki şəklində. Sözlərin rubriki şəklində qeyd edilir. İndi bu nə deməkdir? Müəllimin formativ dəftərində sözlərin rubriki şəklində qeyd edilir. Rubriklər rum rəqəmi ilə səviyyələrdir. Baxın, birinci səviyyə belə göstərilir. İkinci səviyyə bu rum rəqəmi ilə. Üçüncü səviyyə aydın məsələdir. Bir də ki, olacaq dördüncü səviyyə. Birinci, ikinci, üçüncü, dördüncü səviyyə. Dörd dənə səviyyə müəyyən edilir. Məsələn, izah edirsə, müəllimin kömək ilə izah edir, ən aşağı səviyyədir. Kiçik isə çətinlik ilə izah edir, məsələn, ikinci səviyyədir. Kiçik səhvlərlə izah edir və izah edərkən səhvlərə yol verir, üçüncü səviyyədir. Sərbəst izah edir, bu da dördüncü səviyyədir. Yəni, formativ dəftərdə yazılı uşaqların adlarının siyahısı, o siyahının qabanda tutaq ki, yazılır, məsələn, Əli, qarşısında yazılır müəllim, deməli, belə bir şey yazır, 1, 1, bir standartına görə mötərizdə yazır 3. Yəni, üçüncü səviyyə bu gün, bu tarixdə Əli bu qiyməti aldı. Formativ qiymətlənmə dəftərinin kimisə tələb etmək, yəni, belə deyək də, qanunən tələb etmək hüququ yoxdur. Niyə hüququ yoxdur? Çünki formativ qiymətləndirmə dəftəri müəllimin özünə məxsusdur. Özü onun üçündür ki, onun üçündür ki, müəllim formalaşdırır uşaqları və izləyir onları. Müəllimin izləməsi üçün lazım olan bir şeydir. Kimsə gəlib, görmürsən, onları izləyirsən, izləmirsən, belə bir şey olmaz. Kimsə gəlib, dərsində otura bilər müəllimin. Dərsdə deyə bilər ki, görmürsən, yerinə yetirdin qiymətləndirməni, yetirmədin, nə dərzədə düzgün elədin, etmədin. Bu, başqa məsələdir. Amma ondan sənət kimi tələb edə bilmək, çünki rəsmi deyil.
Rəsmi qiymətləndirmə olmadığına görə rəsmi olan orqan onu sizdən tələb eləyə bilməz, həm də müəllimdən tələb eləyə bilməz. Deməli, bu yalnız sözlərlə ifadə olunmuşdur. Gündəliyə sözlərlə yazılır. Məsələn, dediyim kimi, şagird gündəliyinə yazılır. Məsələn, tarix yazılır filan-filan tarixdə, bugünkü dərsdə bu bacarığı izah etmək bacarığı aşılanmalıdır da. İndi ona görə tarix yazılandan sonra şagirdə, məsələn, deyirəm ki, taş tarix fənnindən yazılır ki, şəxsiyyətləri tanıyır. Azərbaycan filan dövrü şəxsiyyətini tanıyır. İndi tanımar necə tanıyır? Müəllimin köməyi ilə tanıyır. Kiçik səhvlərlə tanıyır şəxsiyyətlər, həmin dövrün şəxsiyyətlərini tanıyır və ya fərqləndirir. Və ya sərbəst fərqləndirir, sərbəst tanıyır. Yəni, bu formada olan sözlər yazılır. Amma dediyim kimi, formativ dəftərdə isə bu cür yazılır. Yəni, rubrik şəklində şagirdin adın qabağına yazılır. Bu da harada qeyd olunması barədədir. Bir də başlanmadan diqqət edək. Dedik ki, nəyə kömək edir? Bunlar haqqında danışdıq. Dedik ki, ona kömək edir ki, şagirdin aydın məsələyə ehtiyacı öyrənilir. Onda bacarıqlar formalaşdırılır. Yəni, buna kömək edəcək. Və həmçinin standartdan irəli gələn bilik bacarının formalaşma, geri qalma səbəbləri, problemlər aradan qaldırılır. Bunlar çox vacibdir. Həmçinin şagirdin summativ qiymətləndirmədə nəticə qazanmasına kömək edir. Şagirdə əlavə impuls verir, əlavə qüvvə verir. Və ən vacib olan xüsusiyyət olan ibarətdir ki, bu, təlimin ən hərəkət verici qüvvəsi hesab edilir. Bu, nəyə kömək edilir? İndi gəldiyi məqsədləri nədir? Formalaşdırma yenə də bacarığı formalaşdırma məqsədi daşıyır, irəliləyişi izləmək məqsədi daşıyır və ya təlim ehtiyacını öyrənməkdir. İndi də təlim ehtiyacını öyrənib, geri qalma səbəblərini araşdırmaq, onu aradan qaldırma məqsədi daşıyır. Dördüncü, standarta uyğun bacarının şagirdin bacarının formalaşmasını izləmək və şagirdlərlə əks əlaqə yaratma məqsədi daşıyır. Özünü qiymətləndirmə bacarının vəzifəsini inkişaf etməsinə kömək edir. Təliminin səmərəli istiqamətləndirilməsi, yəni təlimin səmərəliyini və istiqamətləndirilməsini təmin edir. Gəldiyi nə zaman aparır? Mütəmadi, daimi. Dərs ilə ərzində formativ qiymətlərində olan bütün dərslərdə, belə də deyə bilərik, summativ çıxmaq şərtilə dərs ilində bütün dərslərdə hələ də qeyd olunur, rəsmi qiymətlənmə deyil, jurnalda qeyd olunmur, yalnız formativ müəllimin formativ dəftərində qeyd olunur və sonda ilin axırında müəllim ümumi şagird necə formalaşdı, hansı ola bilər heç bəzi xüsusi bacarı formalaşmadısa onu da qeyd edir bir dənə vərəq şəklində o vərəq şagirdinin portfoliosuna qoyulur. Nə cür qeyd olunur? Sözlər əslində şagirdin adı qəsində dəftərdə rubrik şəklində qeyd olunur. Şagirdin gündəliyinə isə sözlərlə ifadə olunur. Yəni, yazılır ki, məsələn, izah etməkdə çətinlik çəkir və ya sərbəst izah edir. Artıq burada sözlə yazılır. Bu da formativ qiymətlərindən qeyd olunması. Görək, formativ qiymətlərin üsul və vasitələri hansılardır? Diaqnostik qiymətləndirmədə olduğu kimi, formativ qiymətləndirmədə də üsul və vasitələr var ki, deməli, müəyyən üsullar var, həmin üsullarda istifadə olunan vasitələr var. Üsullar birliyi bir daha deyirəm, üsullara biz toxuna bilmirik, yəni üsullar oxu nədir, sadəcə üsuldur bir dənə. Amma oxu üzrə qeydiyyat fərəqi və ya mətn üzrə qeydiyyat fərəqi bu artıq bizim toxuna bildiyimiz bir şeydir, deməli, vasitəsi toxunula bilən bir şeydir. İndi, formativ qiymətləndirmədə üsullar hansılardır? Üsullara baxırıq biz. Müşahidə üsulu, şifahi sual-cavab, namüsahibə üsulu da deyilər, şifahi sual-cavab da demək olar. Tapşırıq vermə, valideyn və digər fənn müəllimləri ilə əməkdaşlıq, oxu, yazı, layihə, şifahi yazılı təqdimat, test, özünü qiymətləndirmə və rubrik. Əsas üsullar bundan ibarətdir. Formativ qiymətlənmə üsulu gördüyünüz kimi, diaqnostik qiymətlənmə cəmi 5 dənə üsul var idisə, formativ qiymətlənmədə üsulların sayı çoxdur. Buna bir neçə üsul da əlavə etmək olar. Məsələn, ekspres sorğuna əlavə etmək olar. Üsulların özünün içərisində bir neçə yerə bölünmə xüsusiyyəti də vardır ki, bunları da nəzərə almaq olar. İndi gəlirik bir-bir, hər bir üsulun üsul haqqında danışarıq və ona uyğun olan vasitə haqqında da danışırıq. Deməli, birinci üsulumuz müşahidə üsulu. Müşahidə üsulu və müşahidə üsulunun vasitəsi müşahidə vərəqidir. Müşahidə vərəqi. Əsasən, şagirdlərin qrup və cütlərlə işlədiyi zaman tətbiq olunan bir üsul nə deməkdir? Bu zaman müəllim bir dənə belə cədvəl tutur, müşahidə vərəqi kimi bir şey tutur. İndi burada qrupların adını qeyd edir müəllim. Baxın, belə bir şey qeyd edir. Burada olur qruplar, burada da olur bacarıq.
bacarıqlar. Bacarıqları bu formada yazır, burada da qruplar yazır. Məsələn, mən 2 qrup yazdım, 3, 4, 5, neçəsə qrup yazmaqlar. Tutaq ki, bizim qruplarımız hər hansı bir dənə fənn üzrə, Azərbaycan dili fənn üzrə qruplardır. Tutaq ki, qrupların adını yazmışıq, isim, sonra yazır, məsələn, sifət, say, məsələn, belə-belə qruplar qeyd olunub. İndi bu qruplar qeyd olunub, qruplara uyğun olaraq biz bacarıq yazmışıq. Burada bacarıq yazırıq, məsələn, izah etmək bacarığı. Tutaq ki, yazırıq, təqdimat bacarığı. Təqdimat bacarığı. Sonra yazırıq, əməkdaşlıq bacarığı. Əməkdaşlıq bacarığı. Bu cür bacarıqları biz qeyd edirik. Ondan sonra şagirdlərdə izah etmək bacarığının üzərinə tutaq ki, yazırıq, izah edir etmək, təqdimat edir etmək, əməkdaşlıq edir etmək. Plus yazırıq, minus, plus. Burada yazırıq, plus, plus, minus. Yəni, bu cür qrupların işini qiymətləndirir müşahidə vərəqləri ilə. Yəni, əsasən də belə deyək də, müəyyən qədər burada sayı artırmaq olar. Məsələn, tutaq ki, izah etmək, səsküyə, riayət etmək, intizamsızlıq bu. Əslində qalsa, bu qiymətləndirmə iki formada aparılır. Bəzən bir yerdə də yazmaq olur, amma iki formada aparılır müşahidə. Birincisi, şagirdlərin... Yəni, bilirik ki, qrup işində işləməsi şagirdlərin tərbiyəvi xüsusiyyətləridir. Yəni, tərbiyəvi xüsusiyyətlərin qiymətləndirməsi də ola bilər. Məsələn, əməkdaşlıq olsun, nizam-intizam, səsküy etməmək və ya bir-birini dinləmək bacarığı, bir-birinə hörmətlə yanaşmaq bacarığı, bunları qiymətləndirə bilərik. Bir də ikinci qiymətləndirərik ki, bizə lazım olan bacarıqların qiymətləndirərik. Tutaq ki, izah etmək bacarığı, mövzuya aid olmaq xüsusiyyəti, fərqləndirmək bacarığı. İndi nədirsə, standartımız nəyi tələb edirsə, ona uyğun olaraq uşaqlarda qiymətləndirə bilərik. Yəni, bu da üsullardan biridir. İstəyərik qrupu qiymətləndirərik, istəyərik də şagirdi qiymətləndirərik. Gəldik ikinciyə şifahi sual-cavab üsuludur ki, şifahi nitq bacarıqları üzrə qeydiyyat vərəqi. Qeydiyyat vərəqi. Şifahi nitq bacarıqları qeydiyyat vərəqi adı olsa da şifahi nitq. Biz bunları sorğusal edirik şagirdlər. Lakin onu yenə də həmin vərəqə biz sözlü olaraq qeyd edəcəyik. Yenə də bu dəfə olacaq şagirdin adı, soyadı burada qeyd olunacaq. Məsələn, tutaq ki, Əli bizim bir dənə şagirdimizdir. Əliyə verdiyimiz suallarımız var. Birinci sual, ikinci sual, üçüncü sual. Sualları da bu cür qeyd edirik. Və suallara uyğun Əliyə burada qeydiyyat aparırıq. Tutaq ki, plus, minus, plus və beləliklə də əlini qiymətləndirir suallara görə. Suallar da burada yazılır. Yəni, belə bir dənə listə tuta bilərsiniz. Və şagirdlərin adı yuxarıdan yazılır, qabaqdan suallar qeyd olunur. Həmin suallar üzrə qiymətləndirir. Eyni ilə diaqnostik qiymətləndirmək üçün müsahibə üsuluna oxşayır. Üsulumuzun üçüncü üsulumuz tapşırıq vermədir. Aydın məsələdə tapşırıq vermədə nə olacaq? Çalışmalar olacaq. Çalışmalar, məsələ həlləri, bunlarda və ya tapşırıqlar. Tapşırıq vermək üsuludur. Tapşırıqlar, məsələlər, çalışmalar. Bunlar isə onun vasitəsidir ki, uşaqlar o vasitədən istifadə edəcəklər. Valideyn və digər fənn müəllimlərlə əməkdaşlıq. Burada da biz yazmışdıq bunu keçən dəfə. Yəni, burada olacaq söhbət və ya valideynlər və digər fənn müəllimləri ilə soru vərəqləri, yəni qeydiyyat. Belə deyək ki, qeyd vərəqi. Qeyd vərəqi, söhbət və ya qeyd vərəqi. Oxudursa, oxu bacarıqları üzrə qeydiyyat vərəqi olacaq. Qeyd vərəqi. Lakin oxu bacarıqları üzrə və ya mətin ola bilər. Hər hansı bir mətin biz verə bilərik. Və ya mətin üzrə qeyd vərəqi eləyə bilərik və ya dinləmə üzrə qeyd vərəqi də etmək olar. Yazı işində olacaq. Yazı bacarıqları üzrə yenə də qeyd vərəqi. Siz kitabdan... Malik Əranlığın kitabından da bunların hər bir barəndə baxa bilərsiniz. Layihə üsulunda meyyar cədvəlidir. Meyyar cədvəli. Həmçinin meyyar cədvəli layihə üsulunda planlaşdırma da qeyd etmək olar. Meyyar cədvəli. Meyyar cədvəli təqdimatda da eyni şey istifadə etmək olar. Prezentasiya təqdimatda meyyar cədvəli edə bilərik. Bu formada yaza bilərik. Sonra bir dənə şey qeyd edək ki, yazı məsələsində diqqətli olmaq lazım. Məsələn, yazı işində biz qeyd vərəqi ilə yanaşı esse də verə bilərik. Şagirdə esse verərik. İmla, ifadə, yəni bunlar da ola bilər. Hər hansı biri üzrə biz şagirdi qiymətləndirə bilərik. Sonra gəldik testdə test tapşırıqları vərəqi. Test tapşırıqları verərik uşaq, ona görə qiymətləndir. Özünü qiymətləndirmə
və rəqib elədik uşağa. Ondan sonra gəlirik rubrikdə nailiyyət. Nailiyyət səviyyəsinə görə, səviyyəsinə görə qiymətləndirmə, qiymət şkalası. Nailiyyət səviyyəsinə görə qiymətləndirmə şkalası. Onun üçün rubrik haqqında əlavə danışacaq. Amma nailiyyət səviyyəsi dediyi nədir? 1, 2, 3 və 4. Yəni, əsasən 4 olur nailiyyət səviyyəsi. Bəzən 3 də ola bilər, bəzən 5 də ola bilər. Baxaq ki, sinifdə şagirdlərin, yəni, belə deyək, şairlər çox yaxındırsa bir-birinə, o şairlər fərqlənmək üçün 5-dən istifadə edirik, biraz çoxaldarıq və ya şairlər də konkret olaraq bölünübsə, yəni 3 bilənlər, 4-lü bilənlər, 5-li bilənlər, biz onu 3 səviyyədə də qiymətləndirə bilərik. Buna görə bir-birlərindən ayrılacaq şairlər, amma əsasən 4 səviyyə üzrə rubriklərdən istifadə olunur. Formativ qiymətləndirmənin sxemlərindən biri olan rubrik haqqında danışacaq. Dedi ki, rubrik qiymətləndirmə şkalasıdır və rubriklər başqa qiymətləndirmə üsul vasitələrindən fərqlidir. Çünki rubrik həm qiymətləndirmə üsulu, həm də vasitəsi kimi çıxış eləyə bilər. Yəni, həm üsuldur, həm də birbaşa ilə vasitədir. Belə də demək olar. İndi rubriklərin xüsusiyyəti nədən ibarətdir? Biz ümumiyyətlə formativ qiymətlənmənin xüsusiyyəti ilə rubrikin xüsusiyyəti ilə üst-üstə düşür. Əsasən qiymətlənmələr rubrikdən istifadə olunur. Hətta diagnostik və summativ qiymətləndirmədə də rubriklərdən istifadə etmək mümkündür. Amma ən uyğunu formativ qiymətləndirməyə gedir. Rəqəmsal olsa, summativdə də istifadə etmək mümkündür. İndi rubriklər həmçinin formativ qiymətləndirmənin də iki yerə bölünür. Rubrikin birinci növünə deyirik holistik. Rubrikin ikinci formasına deyirik analitik. Yəni holistik rubrik, analitik rubrik. Adından məlum olduğu kimi analitik tanış gəlir, analiz edici uzun müddətli. Holistik isə sürətli. Sürətli qiymətləndirmə deyilə qısa müddətli. Holistik sözünün mənası ümumi, bütöv, tam deməkdir. Bu da testlərə düşürdü qabaqlar. İnanmıram ki, indi bu formatda testlər düşün. Amma əsas diqqət eləmək lazım olan nüansları deyirik. Sürətli qiymətləndirmədə analitik uzun müddət. Holistik rubrik bir dərs saatında aparılır. Analitik rubrik isə bir neçə dərs saatında aparılır. Hər ikisinin üstün cəhəti də var, mənfi cəhəti də var. Məsələn, holistik rubrikin üstün cəhəti ondan ibarətdir ki, fəaliyyətə verilmiş tələblər, fəaliyyətə verilmiş, yəni şagirdin fəaliyyətinə verilmiş tələblər meyar şəklində ifadə olunur. Meyar şəklində yazılır, konkret olaraq qiymətləndirilir. Amma analitik rubrikdə belə deyil, konkret olaraq meyar şəklində ifadə olunur. Yəni həmin meyarlar gəldik, fəaliyyətə vermiş tələblərin meyarları aspektlərə bölünür. Baxın, belə öyrənmək daha rahatdır. Yəni, orada fəaliyyəti verilmiş tələblər meyar şəklində konkret ifadə olunur. Burada aspektlərə bölünür. Yəni, meyarı konkretləşdirmirik. Məsələn, bir misal üzərində deyirəm, daha yaxşı bunu qavrayacaqsınız. Məsələn, təqdimat. Prezentasiya eləyəcək uşaq. Təqdimat edəcək, biz bunu qiymətləndiririk. Holistik sürətli qiymətləndirmədə biz təqdimatı konkret olaraq belə deyəcəyik ki, uşaqlar təqdimat etməkdə, məsələn, deyirik, çətinlik çəkir, təqdimat etməkdə, məsələn, kiçik səhvlərə yol verir, səviyyələrin deyil, amma məsələn, birinci səviyyə deyirəm, müəllimin köməyi ilə təqdimat edir, müəllim köməyi ilə təqdimat edir, ikinci səviyyəyə deyirəm, çətinliklə təqdimat edir, çətinliklə təqdimat edir. Üçüncü səviyyəsinə deyirəm, kiçik səhvlərlə təqdimat edir. Kiçik səhvlərlə təqdimat edir. Və ya deyə bilərəm, təqdimat edəndə kiçik səhvlərlə yol verir. Məsələn, dördüncü səviyyədə də deyirəm, sərbəst təqdimat edir. Bu oldu holistik rubrik. Holistik rubrikin üstün və mənfi cəhətləri haqqında danışsaq, sürətlidir. Tez bazar qiymətləndirmədir. Vaxta qənaət eləyirik və tez bir zamanda qiymət alır. Mənfi cəhəti nədir? Mənfi cəhəti odur ki, şagirdlərin daha incə detallara fikir verib vermədiyi haqqında geniş təsəvvürə malik olmur. Ümumi təsəvvürə malik olur. Yəni, burada ona görə deyirlər, buna deyirlər ki, ümumi bütövdanda, yəni ümumi şəkildə ifadə edir fikirləri.
Gəldik analitik rubrika. Analitik rubrikada təqdimatın yenə qiymətləndirəcəyik. Təqdimata verdiyimiz meyar nə idi? Təqdimat etmək. Amma təqdimat etməyi bir neçə bölürük aspektlərə. Məsələn, təqdimatın məzmunu bölürük. Təqdimatın edilmə forması. Təqdimat edərkən əməkdaşlığın hiss olunması. Təqdimat edərkən mənbələrdən düzgün istifadə olunması, mənbələr. Görürsünüz, biz onu neçə dənə aspektə böldük. Yəni, konkret olaraq təqdimatı qoyduq. Təqdimatın məzmunu nədir? Məzmun zəifdir. Məzmun və ya deyilir ki, məzmunda çatışmazlıqlar var. Məzmun tam deyilən formaya gəlib çatmıyor, tutaq deyilir. Və ya deyilir ki, məzmun bizim istədiyimiz şəkildədir. Yəni, tam doğru şəkildədir. Yəni, demək istədiyim nədir? Birinci aspektin özündə birinci, ikinci, üçüncü, dördüncü səviyyədə rubrik üzrə qiymətləndiririk. Gördünüz? Yəni, bu formada qiymətləndiririk. Sonra təqdimatın forması təqdim edərkən, məsələn, 1, 2, 3 dənə tutaq ki, səviyyə bölür. Təqdimatın forması düzgün təqdim olundu, təqdim edilən zaman ifadə şəkli necə idi, buna uyğun olaraq bunu da biz bölürük. Əməkdaşlıq hiss olunur, hiss olunmur, cüzi hiss olunur, daha dolğun hiss olunur, mənbələrdən istifadə edilməyib və ya zəif istifadə edib və ya belə deyək ki, istifadə edib, lakin cüzi çatışmazlıqlar var və ya tamamilə dolğun istifadə edib. Məsələn, baxın, bunu da biz səviyyələrə bölə bilərik bu cür. Yenə birinci, ikinci, üçüncü, dördüncü. Məsələn, biz bir gün bunu qiymətləndiririk, bir gün bunu qiymətləndiririk, bir gün bunu, bir gün bunu belə də deyə bilərik və hər gün müəyyən qədər qiymət verə-verə gedirik. Görürsünüz, burada cəmi bir dənə rubrikdən elə bir ki, istifadə elədik. Burada isə hər bir aspekt üzrə, yəni rubriklərdən istifadə elədik. Holistik və analitik rubrikin əsas fərqi bundan ibarətdir. Yəni, bunlara diqqət edir. Bir də deyirəm, sürətli qiymətləndirmədir holistik. Ümumi bütöv tam deməkdir. Fəaliyyət vermək səbəblə konkret meyar şəklindədir. Birbaşa da qiymətləndirir səviyyə üzrə. Məsələn, təqdimatı qiymətləndirir müəllimin köməklə təqdimat edir, çətinliklə edir, kiçik səhvlərə sərbəst. Görürsünüz, 4 dənə aşağıdan yuxarıya böldük. Amma analitik rubrikdə aspektlər vardır, aspektləri müəyyən edəcəyik. Məsələn, təqdimat nəyinə görə biz buna qiymət verək? Təqdimatın məzmununa görə bölək. Formasına görə, təqdim etmə formasına görə belə əməkdaşlıq edirlər, etmirlər. Məsələn, qrup şəklində verilmişsə, əməkdaşlığa görə bunu qiymətləndirək, mənbələrdən istifadə etməklərinə görə biz bunu qiymətləndirə bilərik. Yəni, aspektlər üzrə də biz bunu qiymətləndirə bilərik. Ümumiyyətlə, rubriklərin əsas xüsusiyyəti ondan ibarətdir ki, ümumiyyətlə, formatı qiymətləndirmədə də əsas xüsusiyyətlərdən biri odur ki, ən əsas 2 dənə sual verilir burada. 2 dənə sualdan çıxan 2 dənə də nəticə var. Birinci sual nədir? Mən nəyi, yəni hansı bacarığı qiymətləndirəcəm? Nəyi qiymətləndirəcəm? Verirəm. Mən nəyi qiymətləndirəm? İkinci də olur, hansı səviyyələr üzrə? Yəni, qiymətləndirmə şikalasını olacaq. Hansı səviyyələr üzrə qiymətləndirəm? Bu ikisindən çıxan nəticələr hansılardır? Hansı səviyyələr üzrə deyəndən sonra neçə səviyyə üzrə? 3-mü, 4-mü, 5-mü, neçə səviyyə üzrə qiymətləndirəcəm? Ortaya çıxacaq, yəni bunlardan çıxan iki nəticəni də deyirəm. Neçə səviyyə üzrə qiymətləndirəcəm? Sonra da hansılardır? Hansılardır? Konkret sözlə ifadə olunmuş. Hansılardır? Nəyi qiymətləndirəcəm? Hansı səviyyə üzrə? Onlar neçə dənədir və hansılardır? Yəni, 4 dənə əsas rubrika uyğun olan xüsusiyyətlər vardır. Dediyim kimi, rubriklər rum rəqəmləri ilə yazılır. Müəllimin formativ dəftərində şarjın adının qarşısında standart böyründə rum rəqəmlə 1-ci, 2-ci, 3-cü, 4-cü səviyyə yazılır. Belədir. Və həmçinin şagirdin gündəliyində isə rubriklərin artıq sözləri nə idisə, həmin sözləri ifadə olunur. Məsələn, Əhməd çətinliklə təqdim edir. Yəni, buna uyğun gəlir. Və ya analitik rubrik şəklində desəm, deyirəm ki, Əhməd
Deməli, mənbələrdən 4-cü səviyyədə geniş istifadə etmişdir, dolğun istifadə etmişdir, yaxşı araşdırmışdır. Yəni, bu cürdə Əhmədin adının qarşısına yaza bilərəm. Rəqəmlərlə də yaza bilərik. Bəzən 1, 2, 3, 4, 5 ilə də yazmaq olar. Rum rəqəmləri ilə əsasən yazılır dedik, amma bundan başqa sözlərlə, yəni keyfiyyət göstəricilərlə də yazmaq olar ki, yəni minimum, maksimum, zəif, orta, yuxarı. Amma bunlar bir qədər qüvvədən düşmüşdür. İndi ən məsləhəti odur ki, yəni sözlər cümlələr şəklində dolğun şəkildə rubriklər yəni göstərilsin. Yəni, bu ən vacib olan xüsusiyyətlərdən biridir. Deməli, rubriklərdə addımlar var, 4 dənə əsas addım var. Birinci addım odur ki, dedik ki, mən nəyi, hansı bacarığı qiymətləndirəcəm, sonra onu hansı səviyyələr üzrə qiymətləndirəcəm, hansı qiymətləndirmə şkalasından istifadə edəcəm, yəni neçə dənə olacaq bu və bunun sözləri hansılardır. Bu da rubrikin əsas xüsusiyyətidir. İndi testin xüsusiyyətlərinə baxaq. Formativ qiymətləndirmənin üsullarından biri də testdir. Yəni test yolu ilə də formativ qiymətləndirmə aparmaq olar. Əslində qalsa test üsulu ən çox summativ qiymətləndirmə uyğundur, amma formativ qiymətləndirmə də kiçik ölçülü testlərdən istifadə etmək olar. Fərqi yoxdur, istəyir gəlsək summativdə bu haqda danışır, istəyir formativdə test haqqında olan məlumatlara biz baxacaq. Birincisi, testdə də səviyyələr var, yəni test təşkil olunanda birinci, ikinci, yəni rubriklər üzrə elə bil ki, üçüncü, dördüncü səviyyəli şagirdlərinin qiymətləndirilməsidir. Yəni, 4 səviyyədə suallar tətbiq olunur. Rubriklərdə də 4 səviyyə var idi bildiyiniz kimi, yəni aşağıdan yuxarıya qədər səviyyə qiymətləndirilir. İndi testdə isə həmin səviyyəni təmin edən suallar olacaq. Yəni, birinci səviyyəni, rubrikin birinci səviyyəsini təmin edən suallar əksər şagirdlərin cavab verdiyi asan suallardır. İkinci də əksər şagirdlərin cavab verdiyi suallardır. Yəni, asan suallardır. 1-2 əksər şagirdlər cavab verir, 3-ə yaxşı şagirdlər və orta və yaxşı şagirdlər cavab verəcəklər. 4-də isə ən istedadlı şagirdlər cavab verəcəklər. Bunu da yaddan çıxarırıq. Ən istedadlı. Ən istedadlı şagirdlər. İndi gəldiyi testin xüsusiyyətləri hansılardır? Ümumiyyətlə, qiymətlənmə xüsusiyyətlərinin oxşar xüsusiyyətləri burada da var. Etibarlılıq xüsusiyyəti, validlik xüsusiyyəti, obyektivlik xüsusiyyəti, reprezentativlik xüsusiyyəti, elmilik, relevantlıq xüsusiyyəti. Gəlin bir-bir analiz edək, görün burada nə qəşək bir situasiya məsələləri yazmaq olar tək. Ümumi halda deyəm, elə bir testdən hər birindən 5-6 dənə situasiya məsələsi çıxarmaq olar. Ona görə bura çox diqqət eləmək lazımdır. Birincisi, testin etibarlılığı nədir? Testin etibarlılığı ondan ibarətdir ki, biz testi eyni təlim şəraitində keçirdik. Tutaq ki, paralel siniflər var. İki sinifdə də eyni təxminən bərabər səviyyədə olan şagirdlər var. Bu şagirdlərdə test həll edildi, nəticəsi nə oldusa, o biri sinifdə də həmin test həll edildi, nəticəsi ona yaxın olmalıdır. Yəni, təxminən eyni olması onu göstərir ki, bu testdə etibar etmək olar. Yəni, bu test yaxşı tərtib olunur. Hər sinifdə eyni göstəriciləri almaq mümkündür. Gəldi ikincisiyə validlik. Qiymətləndirmədə bu haqqında demişik, validlik testin ölçülə bilən olmasıdır. Ölçülə bilməsi. Yəni, buna validlik haqqında biz dedik ki, əvvəla testlər elə tərtib olunmadır ki, bu bir ölçüyə uyğun gəlsin. Yəni, həmçinin də şagirddə hansı qabiliyyəti biz əldə etmək istəyirik ki, hansı bacarıqlar var, bunu bilmək istəyirik ki, bunu ölçə bilək. Yəni, elə bir şey qoymalıyıq ki, həmin bacarığı ölçə bilək. Yəni, aşağı səviyyəsində, orta səviyyəsində, yuxarı səviyyəsində ölçə bilmək mümkün olması. Validlikdə ölçülə bilmək xüsusiyyəti var, buna diqqət edir. Baxın, yəni belə yadda saxlamaq lazımdır. Obyektivlik xüsusiyyəti hansından ibarətdir ki, kim tərəfindən keçirilməsindən asılı olmayaraq. Kim tərəfindən keçirilməsindən asılı olmayaraq. Yəni, istəyir müəllim olsun, kim tərəfindən fərqi yoxdur. Yəni, belə deyirik, fərqli deyil. Kim tərəfindən keçirilməsindən asılı olmayaraq, istəyir müəllim, fənni keçən müəllim olsun, istəyir müəllim deyir ki, gəlin siz keçirin rəhbərliyə və rəhbərliyə keçirir, o testi verir müəllimə, müəllim özü keçirir, fərqi yoxdur. Kimlər tərəfindən keçirilməsindən asılı olmayaraq, test eyni nəticəni verir. Yəni, burada testin obyektivliyi var.
Yəni istəyir bunu müəllim keçsin, təhsil naziri keçsin, təhsil şöbəsi keçsin, direktor keçirsin. Obyektivliyi odur ki, bu testlər yəni eyni nəticəni verəcəkdir. Bu xüsusiyyətə də diqqət yetirir. Yəni kim tərəfindən keçməsinin fərqi yoxdur. Obyektiv olmalıdır. Reprezentativlik nədir? Reprezentativlik o deyən bir şeydir ki, yəni materialı tam əhatə etmək. Materialı tam əhatə etməsi. Testin tədris materialını tam əhatə etməz. Tədris materialı var, bu bölməni qiymətləndirəcək və ya bu günün üçün dərsində bu dərsi qiymətləndirir. Test vermişə ancaq bir hissəsini qiymətləndirir, olmaz. İndi onsuz da dərsliklərin sonunda testlər vardır ki, 5-6 dənə test olur ki, dərsin içindəki mövzunu materialı tam əhatə edir ki, yəni hər əsnə bir dənə sual var. Hər məsələn tutaq ki, deyirik ki, ümumi xüsusiyyətləri var, tətbiqi var, xüsusi xassələri var. Bunların hamısını əhatə edən bir dənə materialın tamlığını təmin edən reprezentativlik testin əsas xüsusiyyətlərindən biridir. 5-ci xüsusiyyət elmilikdir ki, fundamental əsaslandırılmalıdır. Fundamental əsaslar bu var. Yəni, elmiliyi də, aid məsələ, testinin elmiliyi olmalıdır. Test elmi olmalıdır. Götürüb şablondan yaza bilməliyik ki, ağrımıza nə gəldi, test tərtib edəyə bu doğru olmaz ki. Fundament, yəni əsas nə istəyir, onu da yaddan çıxarmamaq lazımdır. Relevantlıq haqqında da danışmışıq ki, məqsədlə uyğunluq. Məqsədlə uyğunluq. Yəni, test nəzərdə tutulmuş məqsədə uyğun olmalıdır. Əgər məqsədə uyğun deyilsə, o testi keçməyə mənası olur. Ümumiyyətlə, qiymətləndirmənin ən vacib xüsusiyyətlərindən biri də ondan ibarətdir ki, məqsədə uyğun olmalıdır. Yəni, müəllimin qiymətləndirmədə bir məqsədə olmalıdır ki, mən nəyi qiymətləndirəcəm. Yəni, başdan da bu sözü dedik ki, ən vacib xüsusiyyətlərdən biridir. Deməli, testin xüsusiyyətləri nədir? Əvvəla səviyyələr üzrə müəyyən olunur. Aşağı, aşağı orta, yuxarı orta, yuxarı, yəni istedadlı şagirdlər sonra səviyyələr üzrə olacaq. Etibarlı olmalıdır, yəni nəticələri eyni olmalıdır. Dəfələrlə keçirilsə belə, validlik ölçülə bilən olmalıdır. Obyektivlik kim tərəfindən keçirməsinin aslı olmamalıdır. Reprezentativlik tədris materialını tam əhatə etməlidir. Elmilik elmi əsaslara dayanmalıdır. Relevantlıq nəzərdə tutulmuş məqsədə uyğun olmalıdır. Yəni, bu da testin əsas xüsusiyyətləridir. Bununla da biz formativ qiymətləndirməni tamamladık. Formativ qiymətləndirmə şagirdin formallaşdırıcı qiymətləndirməsidir. Mütəmadiyyən aparılır, rəsmi deyildir, sinif jurnalında qeyd edilmiş, müəllimin formativ dəftərində qeyd edilir, şagirdin gündəliyində qeyd edilir. İndi mən bu dərsin sonunda çalışacağım ki, şəkillərdən yenə də atım. Deməli, kimsə yaza bilər orada, yəni müəllim şəkillər olsun, yenə də mənim yadıma salın bunları. Müəllimlərdən biri mənim yadıma saldı ki, biz bu şəkilləri istəyirik ki, görək, məsələn, iş vərəqlərinin şəkilləri. Yenə də eyni zamanda formativ mənim öz şəxsinin jurnalının şəklini sizə ataram orada. Həmçinin məktəbli kitabçası heç bu asan bir şeydir ki, orada necə ifadə olunur. Dedik ki, formativ jurnalda rubriklər şəklində ifadə olunur. Rubriklər 1, 2, 3, 4 səviyyədə göstərilir. Amma kitabçada, məktəbli kitabçasında şagirddə, həmin dərsdə, həmin tarixdə adının qarşısında rubrika uyğun olan sözlə, yəni səviyyə uyğun olan sözlə yazılır və müəllim qol çəkir. Bu da deməli keyfiyyət göstəricisi kimidir, kəmiyyət göstəricisi isə rəqəmsal və ya ballı olan qiymətlənmədir. Bu xüsusiyyətləri də dedik və formativ qiymətlənmə tamamladıq. Keçəcəyik son qiymətlənmə və summativ qiymətlənmə ilə qiymətlənmə mövzusunu yekunlaşdıracağıq.